Asan xidmət daha bir beynəlxalq mükafata layiq görülüb. Dubayda keçirilən Dünya Hökumət Sammitində fəaliyyəti qiymətləndirilən Asan xidmət ən yaxşı dövlət xidmətləri göstərən qurum seçilib. Asan xidmət bugünə qədər bütün müəttəbər beynəlxalq təşkilatların mükafatlarına layiq görülübdür. BMT tərəfindən iki dəfə mükafata layiq görülübdür. Digər müəttəbər təşkilatlar tərəfindən və növbəti dünyanın ən müəttəbər sammitlərindən biri olan Dünya Hökumətlər Sammitində də ən yaxşı dövlət xidmətləri dünyada səviyyəsi üzrə bizim ölkə Azərbaycan asan xidmət konsepti üzrə birinci yerə layiq görülübdür. Bu da bizi təbii ki sevindirir.